Qida Təhlükəsizliyi Agentliyinin təşkilatçılığı ilə aidiyyatı qurumlarla birgə ət yeyən vəhşi heyvanlar arasında quduzluq xəstəliyinə qarşı ölkəmizdə ilk dəfə olaraq helikopterlə Böyük Qafqaz Sıra Dağlarının ətəyində kənd ətrafı meşəli sahələrdə peyvəndləmə aparıldı. Əvvəlcə, mənfi 20 dərəcə temperaturda xüsusi şəraitdə saxlanılan aldadıcı yemlər soyuducu avtomobillə uçuş zolağına gətirildi və helikopterə yükləndi. Vəhşi heyvanlar arasında quduzluqla mübarizə tədbirləri çərçivəsində Azərbaycanda ilk dəfə olaraq helikopter vasitəsilə havadan aldadıcı yemlər paylanılaraq vəhşi heyvanların peyvəndləməsi həyata keçiriləcək. Biz də bu məqsədlə real tip olaraq bu prosesi yaxından izləyib və sizə təqdim etməyə çalışacaq. O cümlədən havadan aldadıcı yemlərin paylanmasına şahidlik edəcək. Peyvəndləmə Qida Təhlükəsizliyi Agentliyi ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin Aviasiya Dəstəsinin, Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin, Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin və Elm və Təhsil Nazirliyinin Zoologiya İnstitutunun mütəxəssislərinin iştirakı ilə həyata keçirildi. Aldadıcı yem briketlərinin əvvəlcədən müəyyən edilmiş xəritə və marşrut üzrə relyef quruluşu nəzərə alınmaqla təqribən 600 km məsafədə müvafiq normalara uyğun səpələnməsi həyata keçirildi. Hazırda biz İsmayıllı rayonu üzərindən təxminən 70-80 metr hündürlükdən uçuruq və qeyd edim ki, Şamaxı rayonundan etibarən, Şamaxı rayonuna başlayaraq məhz tərkibində peyvənd olan bu aldadıcı yemlərin artıq havadan səpilməsinə başlanılıb və məlumat üçün bildirək ki, əgər vəhşi heyvanlar bu yemlərdən bir neçəsini qəbul etsə belə, bu heyvanlar üçün heç bir mənfi təsir göstərməyəcək. Aldadıcı yemlərin paylanması o şəkildə həyata keçirildi ki, hər kilometrə təxminən 20-25 briket düşsün. Aviasiyanın tətbiqi ilə aldadıcı yem vasitəsi ilə peyvəndləmənin aparılması Türkiyə və İran da daxil olmaqla Qafqaz regionunda, o cümlədən ölkəmizdə ilk dəfə həyata keçirildi. Qeyd edək ki, son illər ölkə ərazisində keçirilən monitorinqlər zamanı ət yeyən vəhşi heyvanlar və sahibsiz itlər arasında quduzluq xəstəliyi aşkar olunub. Xəstəliyin baş verdiyi ərazilərdə aparılan epidemioloji araşdırmalarda həmin heyvanların insanlara və ev heyvanlarına xəsarət yetirdiyi və nəticədə insanların da xəstəliyə yoluxduğu müəyyən edilib. Buna görə də müasir dünya təcrübəsinə uyğun olaraq yüksək riskli ərazilərdə quduzluq xəstəliyinin yayılmasında əsas rol oynayan ət yeyən vəhşi heyvanlar və sahibsiz itlər arasında aldadıcı yem vasitəsi ilə peyvəndləmənin aparılması vacib hesab edilir. Bu xəstəlik insanlar üçün də risklər yaradır. Həyata keçirilən tədbir ölkənin ümumi biotəhlükəsizliyinin qorunması məqsədi daşıyır. Eyni zamanda bu cür tədbirlərin həyata keçirilməsi ilə ölkəmiz quduzluqla mübarizə üzrə qlobal strategiyaya görə müəyyənləşdirilmiş öhdəlikləri yerinə yetirir. Və tədbirlər davamlı olaraq həyata keçiriləcək, bundan sonra monitorinqlər aparılacaq. Ötən bir neçə il ərzində sahibsiz heyvanlarda aldadıcı yemlər vasitəsilə aparılmış peyvəndləmələr onu göstərdi ki, xəstəliyin dinamikası azalmaq üzrə gedir və biz gözləyirik ki, Respublikada risk zonalarında aldadıcı yem vasitəsilə vəhşi ət yeyən heyvanlarda da peyvəndləmənin aparılması bu xəstəliyə yoluxmanı əhəmiyyətli dərəcədə azaldacaqdır. Ümumdünya Heyvan Sağlamlıq Təşkilatının heyvan xəstəlikləri siyasında quduzluq xəstəliyi ilk onluqda qərarlaşıb. Quduzluq xüsusi xəstəliklər siyasına daxil edilib və zoonoz xarakter daşıyır. Ölkəmizdə və dünyada aparılan tədqiqatlar göstərir ki, il ərzində dünyada 50 mindən artıq quduzluq xəstəliyinə yoluxur. 100 mindən və yaxud 1 milyon, 100 mindən 1 milyon arasında heyvanlar quduzluq xəstəliyindən ölür. Hesablamalar göstərir ki, bir gün ərzində 7 nəfər quduzluğa yoluxa bilir. Xəstəliyin əsas mənbələri hazır-hazırda təbiət tipi olmaqla paralel bizim sahibsiz heyvanlarda da müşahidə olunur. Biz sahibsiz heyvanlarda da mübarizənin aparılması üçün, quduzluq xəstəliyinə qarşı mübarizənin aparılması üçün müvafiq tədbirlər planı hazırlamışıq və paralel olaraq
onların da həyata keçirməsini nail olacaq. Düşünürəm, gələcəkdə aparmış bugünkü tədqiqatımız və tədbirlərin nəticəsində olaraq ölkəmiz ərazisində xəstəliyinin risk analizləri apardıqdan sonra müvafiq ərazilər müəyyən ediləcəkdir. Hətta mən düşünürəm ki, Şərqi Zəngəzur Qarabağ bölgəmizdə də bu tədbirlərin aparılması zərurəti yaranacaqdır. Qeyd edək ki, dünyada helikopterlərin köməyi ilə vəhşi heyvanlar arasında quduzluq xəstəliyinə qarşı peyvəndləmə geniş tətbiq olunur. Bu üsuldan istifadə edilməsi nəticəsində artıq Amerika Birləşmiş Ştatları, Avstraliya, Yeni Zelandiya və Avropa ölkələrində quduzluq xəstəliyinə rast gəlinmir.